Salam, hər vaxtınız xeyirli olsun, hörmətli televiziya tamaşaçıları. Xoş gördük hər birinizi. Bu gözəl musiqinin sədaları altında sizi salamlamaqdan məmnunluq duyuruq. Və elə bax, belə gözəl musiqilərlə sizin zövqünüzü oxşamağa çalışırıq. Bu gördüyünüz ansambl hər birinizə Mədəniyyət kanalının və Azərbaycan televiziyasının efirindən çox yaxşı tanışdı. Əslində təqdimata ehtiyacları yoxdur, amma onları sizin üçün təqdim etməyi özümüzə borc bilirik. Bugün bizim üçün mükəmməl ifasını təqdim edən Muğam instrumental ansamblına dərin təşəkkürümüzü bildiririk. Xoş gəlmisiniz. Ansamblın bədii rəhbəri, Respublikanın əməkdar artisti, gözəl tarifaçısı Sahib Paşazadə, keman ifaçısı və ansamblın konsertmestri, Respublikanın əməkdar artisti Toğrul Əsədullayev, qanun ifaçısı, Respublikanın əməkdar artisti Çinarə Heydarova, ud alətində Elmir Tarverdiyev və nağara alətində Eyvaz Mütəllibov. Bugün muğamımızdan danışacağıq. Azərbaycan musiqisinin özəyi, canı, qanı olan muğamımızdan danışacağıq. Bilirsiniz ki, Görüş Yeri proqramı hər zaman müxtəlif janrlarla sizin görüşünüzə gəlir, amma muğama biraz daha yaxından, biraz daha canından yanaşırıq. Çünki muğam bizim musiqimizin köküdür. Azərbaycan televiziyasının, Mədəniyyət kanalının efirindən hər zaman köhnə lent yazılarında dinlədiyiniz insanlar bugün canlı olaraq bir arada sizin üçün ifadə edəcəklər, əziz tamaşaçılar. Elə çox zaman itirmədən istəyirəm onları sizə təqdim edim və çox maraqlı söhbətlərimiz olacaq, elə söhbətimizə başlayaq. Əməkdar incəsənət xadimi Ustad Xanəndə Aqil Məlikov. Xoş gəlmisiniz Aqil Məlikov. Sağ olun, sağ olun. Ustad Tarizən, Respublikanın əməkdar artisti Vamiq Məmmədəliyev. Xoş gəlmisiniz. Sağ olun. Ustad keman ifaçısı, Respublikanın əməkdar artisti Mirnazim Əsədullayev. Xoş gəlmisiniz Mirnazim müəllim. Və muğam müsabiqələrindən elə Azərbaycan televiziyasının ekranından yaxşı tanıdığınız iki gənc ifaçı bugün bizim qonağımızdır. Beynəlxalq muğam müsabiqəsinin laureatı Vəfa Vəzirova və Hüseyin Məlikov, siz də xoş gəlmişsiniz. İlk sualımı elə ustadlarımıza ünvallamaq istəyirəm. Daha sonra gənclərimiz də öz fikrini bildirsinlər. Nəyə görə muğam? Necə oldu ki, muğamı seçdiniz? Çox sağ ol, Arzu. Bizi dəvət eləmişsiniz, gözəl verilişə. Biz də böyük məmnuniyyətlə o yaşlı nəslinin nümayəndələri belə verilişlərdə böyük həvəslə iştirak edirik ki, cavanlarımız öyrənsinlər. Çünki gələcək muğamın, gələcək bütün məsuliyyəti hamısı cavanların çiyinlərindədir. Və biz onlarla fəxr edirik, əlbəttə, istedadlı cavanlarımız var. Qaldım, muğamı necə olduq? Biz seçdik, burada ustadlar var, üzr istəyirəm. Mən elə bilirəm ki, biz muğamı seçmədik, muğam bizi seçdi. Mən ortaya çıxanda, oxumağa azmaz başlayanda, Sovet dövrünün bir elə vaxt vardı da, Vamiq müəllim də bilir, Mirnazim müəllim də bilir ki, muğama fikir vermirdilər, bayağı musiqi baş alıb gedirdi. Amma necə oldusam, şəxsən mən ayrıla bilmədim. Hətta məni qınayırdılar ki, gəl gör cavanlar nə edir, sən nə başlamışsan bu muğamı toxumağa, Füzulunu oxuyuram, indi də oxuyuram, 50 il münaqabağı da oxuyurdum. Yəni, onda mənə elə gəlir ki, onda belə bir nəticəyə gəlirəm ki, biz muğamı seçməmişik, muğam bizi seçib. Yəni, deyib ki, siz bu yolda olmalısınız. Bir neçə illər muğamdan ayrı, musiqidən ümumiyyətlə ayrı düşmüşəm. Amma sonra yenə də muğam çağırıb bizi səsləyib, gəlib indi bu gözəl zamana ki çıxmışıq, muğamatımıza böyük qiymət verilir. Bu özü çox böyük fərəhləndirici haldır və biz də şəxsən mən hiss edirəm ki, biz öz işimizdə yanılmamışıq, səhv eləməmişik, səbr eləmişik, gəlib belə gözəl bir muğam müsabiqələri, gözəl muğam mərkəzləri, muğamın tədrisi, muğamın inkişafı bundan gözəl zaman. Azərbaycan muğamının səsi dünyanın hansı guşələrindən gəlmir. Buna görə də biz muğamı seçmişiksə, daha sonra muğam bizi seçib, biz böyük xoşbəxtlik hiss eləyirik bu sahədə ki, biz bu sahənin adamları olmuşuq. Çox sağ olun, təşəkkür edirik. Vamiq müəllim, buyurun, sizin də fikrinizi eşitmək maraqlıdır bizim üçün. Əlbəttə, Hacı Aqil yaxşı sözlər danışdı. Yəni ki, mən məsəl üçün göz açıb ziyalı ailəsində olmuşam. Göz açıb evdə tar görmüşəm. Çünki o vaxtı ziyalılar evə tar alır. Atam da həkim olsa da, amma ki, özü üçün tar çalırdı. O tar həmişə həsrətlə baxardı ki, nə baxdı o, biz çalacaq. Həm də bizi həvəsləndirən nə olub? 56-cı ildən sonra televiziya çıxdı. Biz mənə 60-cı ildə televiziyamız olmayıb. Həftədə bir saat Azərbaycan radiosu muğamat konserti verirdi. O, əl çatmaz bir zirvə idi. Orada kimlər var idi? Seyş Şunski, Mütəllim Mütəllim, Əbülü Fətəliyev, sonradan gələnlər Yağub Məmmədov, Xan Şunski, kimləri deməyim?
Yəni ki, biz xanəndə və sazəndələrə əl çatmaz zirvə kimi baxırdıq. Bəli, bəli. Hətta onları həyatda görmək arzusu ilə, həsən kimsə görsəydi, gəlib deyərdi ki, mən məsəl üçün mən Xan Şunskiri gördüm. Və nəhayət mən təhsil aldım. Yəni müğamın necə deyərlər o dərinliklərinə vardım. Orta təhsil, adi təhsil, yəni ki, musiqiçilərlə bir şey də var. Musiqiçilərlə oturub durmağın özü elə bir böyük yəni ki, dostlarla öyrənməkdir. Biz bu oturum söhbət eləyəndə, ancaq musiqidə söhbət eləyirik. Muğam filan, muğamda hansı güşə var, hansı şöbə var, hansı şöbənin axırı düz oxunmur, hansı ayaqlar düz deyil. Biz həmişə, yəni ki, o xırdalıqlara varırıq ki, belə-belə biz özümüzdə muğamı yaşadırıq. Ona görə muğam sənəti bizim, heç bir başqa mənim sənətim yoxdur. Göz açıb bunu görmüşəm və özümə bunu mən peşə eləmişəm. Qəbr öyünə qədər bu mənimlədir. Həmişə də sevmişəm, sevəcəyəm də. Çox sağ olun, təşəkkür edirik. Minaz müəllim, sizdə də evdə kəmançı aləti olub, onu görüb həvəsə gəlmişsiniz, yoxsa? Mən fəhlə ailəsində anada olmuşam. Bəli. Atam mənim sürücü olub, anam evdə arvadın olub. Amma bu sənətə gəlməyimdə atamın kömək olub. Bizim ailədə musiqiçi olmub. Atam tək mənim musiqiçi seçdi. O, bursa qardaşdan da hamısı sağ olsunlar ki, atamın yolunu getdilər. Sürücü oldular hamısı. Amma sonradan bu kamançaya ki bağlandım. Bu Azərbaycan televiziyası mənim doğuma öz yerimdir. Çünki mən 47 ildir mən bura gəlmişəm. Mən kimlərlə görüşməmişəm burada. Özümdən böyük sənətkarlar namış oturub durmuşam. Böyüklər bir sadalasam valla Bəhram Mansurovdur. Hacı Məmmədovdur. Əhsən Dadaşov, Baba Salahov, məndən Firudin Ələkbərov, Firudin Yarmaq, hamısının, yəni keçmişdəkilər bunlar hamısı. Muğama bağlı olan insanlar, muğamı yaşadıb bizim üçün qoyan insanlar, biz onlara xəyanətli eləyə bilməzik yaxı. Ona görə də biz bu sənəti davam edətdirməliyik. Qərar verir. Mənim müəllimim də gözəl kaman ifadəsi olub, rəhmətli mütəllim Novruzov. O Nəsibə Zeynalov onun həyat yoldaşı olub. O mənim müəllimim olub. O da mənə sirləri öyrədib. Mən də bugün öyrədirəm. Mən də geri qalmıram müəllimimlə. Yəni, cavanlar göz qabağındadır. Efiri hansını açırsam, mən fəxr edirəm ki, mən onlara dərs demişəm. Bu sənətlə fəxr edirəm mən. Vəfa, sənə belə bir suala müraciət etmək istəyirəm. Bir zamanlar xanım xanəndələrin səhniyə çıxmasına, ifa etməsinə etiraz edirdilər. Elə ailələri də, insanlar da, tamaşaçılar da. Mən bilirəm ki, sən də musiqiçi ailəsində dünyaya göz açmışsan. Necə oldu ki, sənə razılıq verdilər səhniyə çıxıb bir xanəndə kimi ifa etməyə? Çox sağ ol, Arzu. Mən ilk öncə sənə təşəkkürümü bildirirəm ki, məni bu gözəl ustad sənətkarlarda bu verilişə dəvət etmişsiniz. Uzun bir fasilədən sonra bir daha təşəkkür edirəm. Mən belə deyərdim ki, mənim atam musiqiçi olduğuna görə, klarnet ifadçısı olduğuna görə, Əli Rzaməli, mən deyərdim, evdə musiqidən bəhrələnmişəm mən. Uşaqlıqdan yəqin ki, hər zaman musiqi eşitmişsən. Bəli, hər zaman yəni, gözümü açandan mənim qulağım, muğam səsi, musiqi səsi eşidib. Və onu da qeyd edərdim ki, mən bu sənətə atamın təkidi ilə gəlmişəm. Hətta? Bəli. Aha. Yəni, qardaşlarım... Biraz bu sənətdə olmağıma... Qardaşların da musiqi ilə məşğul olublar. Kiçik qardaşım, bəli, musiqi ilə hal-hazırda da atamın sənətini məşğul davam elətdirir. Bəli. Deyərdim ki, qardaşlarımın etirazı olurdu bu sənətdə olmağıma görə. Amma yenə də atamın... Amma evin aqsaqqalı səni dəstəkləyibsə artıq. Bəli, atam mənə inanırdı bu sənətə, ona görə də... Nə yaxşı ki, razılıq verdi, bəli, dəstək oldu. Doğrudan da mənim bu sənətdə, deyərdim, gəlməyimə, bugünkü gündə bu səviyyə gəlib çatmağımda mənim atamın çox böyük əziyyəti olub. Çox sağ olsun, salamlayırıq efir vasitəsilə. Hüseyində də demək olar ki, artıq verəcəyim sualın cavabını biləm, amma istəyirəm öz dilindən eşidək. Aqil müəllimin, bizim dəyərli sənətkarımızın övladısan. Səndə də ata dəstək oldu, yoxsa məcburiyyət olubdu? Bax, bunu səmimi bizə de görək. Təbii ki, ata, çünki bayaq da söhbət olundu, hər şey mühitdən asılıdır. Mən bir gözlü dostlaşması olur da insanın. Onların hərəsi fikir vermişəm də, atası hansı yolda olub, hansı sahədədirsə, övladı da onun yolunda gedir. Çox vaxt, 50% belə olub həyatda. Bizim evimiz bir ozaq kimi olub, yəni həmiş hər zaman tar, kamansa, oxumaq. Ona görə istər-istəməz o mühitdə insan böyüyür.
Yani ki o eşk oradan yaranır. Bir de ki Allah'ın vergisi, ses olmasa, oxuma olmasa o da alınmaz. Demek olar ki, etrafımıza baxanda ancaq musiqiçi aileleri göze çarpır. Sən Aqil müəllimin evladısan, Toğrul Mirnazim müəllimin vəfa atasından danışdı. Daha sonra Ağaverdi müəllimə buradan salamlarımızı çatdırıq sahibin atası. Vamil müəllim, sizdə gələn davamçılardan var mı musiqi sahəsində? Yox, mən fikirləşdim, musiqini yaxşı duyurlar. Amma olan gəlib mən ola bilməzdilər. Çünki mən çox məşəqqətli yollar keçmişəm, çox döyülmüşəm, sənət. Vamil müəllimin atası vardı, Məmməd Əli, həkim Məmməd Əli doktor. Bəli. O qədər o, belə ziyalı bir insan deyil. Mən onunla çox həm söhbət olmuşam Kürdəxana kəndində. Bu adam unikal adamdır. Bütün sahil görürsünüz, deyir ki, göz atısı tar görür. Tarçalan dördü, həkim idi. O tar 90. Ama şey, tarif etməyə bacarır. Çövəli. Neyil edən adam? 1926-cı ildə o tarın 1.90 yaşıdır. Aha. Mən də saxlamışam. Mənə maraqlıdır, Vamiq müəllim. Dediniz ki, övladlarım mənim kimi ifa edə bilməzlər, o çətinliyi keçə bilməzlər. Bəs bir sənətkar kimi, ata kimi dəstək olmuşsunuzmu musiqi sayəsində onlara? Sözsüz ki, böyük oğlum. Bəli, bəli. Rast muğamını məsəl üçün bir, üç variantda ver ona. O, onu yıxsın bir variantda, ayaqları bilir, şöbələri bilir. Bir dənə dəstgah düzəlsin. Yəni musiqini çox gözəl duyur. Aha. Valideynin dəstəyi bu işdə çox önəmlidir. Çünki bir uğur qazanmaq istəyirsənsə, ailənin dəstəyi hökməndir. Mən olmasaydım Toğrul, bəs Nazim Toğrul müəllim, mən onu deyəcəydim. Toğrula sizin dəstəyiniz. Biz bilirik ki, bir həm müəllim kimi, həm ata kimi çox böyük dəstəyiniz olubdur. Mənə bir balaca danışa bilərsinizmi? Uşaqlıq yaşlarından Toğrulun özünün həvəsi olubdur, yoxsa sizin təklifinizlə bu sahəni seçib o da? Yox, açığı deyək. Sizin digər oğlunuz da musiqiçidir, biz bilirik. Mənim bir oğlum 13 yaşında Respublika müsabiqəsinin laureatı olub, birinci yer tutub. Tofiq Qulev ona təqdim edib, kanon üzrə Elnur. Bəli, Elnur. O sonra həkimlik sənətinə getdi, indi onu davam edir. Həmçində kanonda. Amma kanon ifaçısı kimdə onu efirlərdə görmüşük. Bəli, ondur. Amma o ki, qaldı Toğrula, Vamiq müəllim dedi ki, mənim evladlarım mənim üstəliyə bilməyəcəkdilər, mən ona görə qoymadım. Amma mən bugün fəxr edirəm, mənim oğlum mənim üstə deyib. Yaxşı ustadın tələbəsi özündən güclü ustadır. Ananın böyük bir fəxridir ki, 33 yaşında sənətşünaslıq üzrə fəlsəfə doktor. 33 yaşında əməkdar artist. Mən 57 yaşında əməkdar artist almışam. Demək, bu məni qabaqlayır, mən bununla fəxr edirəm. Asəf Zeynalıdan da özüm dərs demişəm buna muğamına. İnci Sənət Universitetində də bakalavr, magistri, aspiranturanı hamısını məhrimi özüm olmuşam ki, çünki o muğam üzrə ki yetişdi, heç kəs ona təhnə eləməsin ki, mən dərs demişəm. Onun məhrimi mən özüm. Bəli. Mən onu ilə də fəxr edirəm. Allah sağ ol. Nə gözəl, nə gözəl. Hər zaman fəxr edəsiniz. Biz bunu arzu edirik sizə yalnız. Aqil müəllim, indi ifa zamanıdır və mən xahiş edəcəm ki, sizin ifanız və Vamiq müəllimlə Mirnazım müəllimin müşahidini dinləyək. Zövq alaq biraz, daha sonra yenidən söhbətimizi davam edəcəyik. Şidir uyuna yapma, aman aman aman.
seni gülzar içinde gül görenken yad eder eller. Seni gülzar içinde gül görenken yad eder eller. Beni hatırlı yallar bülbülü şeydaya baktım da tapılmaz dehride teşhis eden elam edlanin. Tapılmaz dehride teşhis eden elam edlanin. Tapılmaz dehride teşhis eden elam edlanin. Her ay öz fehmine mağrurdur dünyaya baktıktan. Dehanın gerçi söz yok, nükteyi elmi müemmadur. Veli bu barede çok şerhi var yar, manaya baktıkta yar, damana. Sensiz gülü hemram ya baktırdam. Gözeller yad eden yer kurşidi ruyin av ya baktırdam. Seni gülzar içinde gül görerken yad eder ellen yer. Seni gülzar içinde gül görerken yad eder ellen yer. Beni hatırlayanlar yar bülbülüye şeydavya baktıktan yam. Tapılmaz dehriden teşhis eden elab-ı ednani. Her ay öz fehmine mağrurdur dünyaya baktıktan yam. Dehaniyen dehanın gerçi söz yok, nükteyi elmi müemmadur. Veli bu barede çok şerhi var, manaya baktıkta yanar, deman ey. Kıyamet macerasından beni korkutma ey zahid. Kıyamet macerasından beni korkutma ey zahid. Kıyamettir bana ol kâmet renaya baktık day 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 canım. Hezavi eşkiden ya divanelikten başka bir şey yoktur. Hezavi eşkide divanelikten başka şey yoktur. Birer efsanedir Mecnun ile Leyla'ya baktıktan yan. Benim aşıklığım Mecnun'dan artıdır bilir Adem. Benim aşıklığım Mecnun'dan artıdır bilir Adem. Onu yad eylemez her kim. Beni rüsvaya baktırdan yam. Eğer gülleblerin,
Eğer güllevlerin mey meclisinde keçe hatırdan elimde kan olur badem meyi binaya baktırda Mehabbetsiz gözelsiniz gün keçirmek Mehabbetsiz gözelsiz gün keçirmek Heç nedir vahiyet Yine sevmek Sevilmek yaxşıdır dünyaya baktıqda Aman aman ey ey Yarım aman ya aman aman ey Bedad aman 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 ey ey Yarım aman aman helden edel yar hey Çağın aman yan heydan yan Gerey bülbül olaydım, yolun üstünde duraydım. Gerey bülbül olaydım, yol üstünde duraydım. Gelip giden keslerden ben yarımı sorardım. Gelip giden keslerden ben yarımı sorayım Gelirem ben, görürem ben Senin yarın sevirem ben Gelirem ben, görürem ben Senin yarın sevirem ben Aşk olların sal boyma Sevirem, sevirem seni ben Aç kolların sal boynuma Sevirem, sevirem seni ben Sen yada bak sen yadam Torun kurup ayada Sen yada bak sen yada torunu kurup gayada Torun yoluna ceyran düşüp kimsesi yok o yada Torununa ceyran düşüp kimsesi yok o yada Gelirem ben görürem ben senin yarın sevirem ben Gelirem ben, görürem ben, senin yarım sevirem ben Aç kolların sal boynuma, sevirem, sevirem seni ben Aç kolların sal boynuma, sevirem, sevirem seni ben Aç kolların sal boynuma, sevirem, sevirem seni ben Aç kolların sal boynuma Sevirem, sevirem, sevirem ben Belə bir sualım olacaq sizə. Münazim müəllim az öncə ustadını qeyd etdi. Mənə maraqlıdır, sizlərin ustadı kim olubdu? Səhər asılardı, boyardım plastinkaları, 50-60 dan plastinka vardı. O plastinkalarda Əlbaba Məmmədov, Yağub Məmmədov, Hacıbaba Hüseynov, Seyid Şinski. Onlara mən gecə gündüz qulaq asardım. Axır anam deyinərdi ki, ay balam, həyət baza qaldı, bizim kənd yeri, həyətimiz böyüdü. Ay balam, düş labatikana götür, həyət baza qaldı, yaydı. Belə qulaq asardım, doymaz idim onların. Ha. Bu yani bu oxuyanların əksəriyyəti elə mənim çox sevdiyim oxuyanlar olub. Amma müəllimim olub Hacıbaba Hüseynov. APİ-də oxuyuram tarix fakültəsində. 69-cu ildə daxil olmuşam APİ-yə. Qaçırdım dərsdən. Gəlirdim filarmoniyanın bağına. Ancaq oxuyanları görüm. Mən orada Xan Şinskini görmüşəm. Otururlar belə skamekada oturardılar. Əbülfət Əliyev yanında. Mən əsas bunlara baxardım. Bunlar çox məşhurdular. Daha bunları gözüm görmürdü. Sonra Qəmbər Zülalovu görmüşəm. Onlarla deyib gülüb danışırlar. Mən ağacların dalından dayanmışam. Bunları tamaşa edirəm. Sonra gedib öz təəssüratımı evdə danışardım atam üçün. Atam çox iridar. Heç yaxınlaşmazdınız da yani. Heç yox, mən uşağam ki, mənim olan yanda ne işim var?
Filarmoniya bağı onda o muzikantların yığılan yeriydi. Sonra kimler gelirdi? Afişada Əliboğlu Məmmədovun adını gördüm, qutardı. Daha mən o konserte gelmesem, elə bil ki, dünya qara olurdu gözümdə. Mütləq o kadar Filarmoniyanın konserte, başka xanındılar konsertlerine gelmişim. Gəl ki, ustadım, hamısından bəhrələnmişim, and olsun Allah. Amma müəllimim olub Hacıbov Hüseynov. Onu da atam elədi rəhmətli. Allah hamısı ölənlərə rəhmət eləsin. 74-cü ildə əsgərlikdən gəldim, gördüm, oxuyuram. Getdi bir qonaqlıq elədi. Bunu dəfələrlə danışmışam. Getdi Hacıbovanı götürdü, gəldi. Yanında Bəhram Mansurov, yanında Tələt Bakıxanov. Bunlar kimdir? Baxıram möcüzə kimi gəlir mənə. 74-cü ildə mənim Hacıbov Hüseynovla müəllim tələbə, ustad şagird deyərlər də münasibətlərimiz başlandı. 76-cı ildə dedi mənə, daha gəl uçilşə. Daha evvel gedib dərslərində otururdum. Dedim, belə otururdum. 76-da apardım, sənədləri verdim. 80-ci ildə də məktəbi qutardım. Amma dostluğumuz ta 1993-cü il. O vəfat eləyənə qədər bizim dostluğumuz. Hələ 3-də, 5-də gedirdim uçilşə. Yəni, xəstə olan vaxtlarda da Əzmir Nazim yaxşı bilir, Mağum əlim. Ağlayırdı, çox kövrək adamdır. Deyir ki, tələbələrimdən bir hissə var ki, gəlin məni başa çıxırlar. Onlardan birinci səhzə. Bir qəzəl də itaf eləmişdi mənə. İndi onu evdə vurmuşam ramkaya, civarda saxlayıram beləcəyini. Çox sağ olun, təşəkkür edirəm. Buyurun. Ustadlardan deyirsiniz, ustadın kim olub? Mən düzdür, bayaq qeyd elədiyim, mənim ustadım Mütəllim Novruzov olub. Bəli. Amma o 4 il tədrislə kifayətlənmək olmadı. Bizi yetişdirən, şəxsən məni yetişdirən Azərbaycanda Bakı kəndlərinin toyları var. O toylarımız olub məni. Mən tarzənlərin içərisində yetişmişəm. Mən göz açıb görmüşəm böyük sənətkarları. Onlarla da işləmişəm. Bəhram Mansurov, Sərvər İbrahimov, elə Vamiq Mərməzi, Firuz, Ağa Səlim, Möhlət. Yəni, bunların mən görmüşəm, məktəb görmüşəm mən. Mən məsələn Asif Zeynallının çox gec bitirmişəm, 30 yaşında. Konservatoriyanı bitirmişəm 39 yaşında. Onda ki gördüm mən tar çala bilirəm, getdim təhsilimi davam etdirdim. Qonşumuzda bir patifon var idi o vaxt. Biz ona diyan doldurum deyərdik. Alırdıq onu qonşudan, axşama qədər plastik oxudu, valları oxudu. Onlardan bəhrələnmişim. Rəngləri, dəramədləri toylardan örgənirdim. Sağ gəlib evdə məşq edib çalırdım. Məsələn, tarzənlərdən Qurban Pirimov, mənim ustadım Əhməd Bakıxanov, Bəhram Mansurov, Hacı Məmmədov, Sərbə İbrahimov, hansını deyim, Əslən Dadaşov. Biz bunlardan, biz onlarla söhbət eləyəndə elə bilirik ki, imam evladıdır bunlar. Yəni, o qədər onlar müqəddəs idi bizim üçün. Onlara hörmət eləmişik, həm də örgənmişik. Evdə mənim atam klarnet ifaçısı olsa da, klarnetdə muğam boğazları, biz nəfəsləri eləyirik. Onu klarnetlə ifa edib, bəli, mənə başa salırdı ki, tutalım ki, seqahda bunu oxuyursansa bu nəfəsləri elə. Yəni, özü oxuya bilmədiyinə görə klarnetdə onları göstərirdi mənə. Yəni, onun çox böyük əziyyəti olub mənim üzərimdə. Ustadım da ki, Axan Abdullayev olub. 4 il mən Azərbaycan Milli Konservatoriyasında Axan Abdullayevdən dərs almışam və onu da salamlayıram. Allah ona şəfa versin, deyirəm. Belə də üzərimdə çox insanların əziyyəti olub. Mən o insanların istəmirəm əziyyətini itirim. Xalq artistləri Möhlət müəllim Müslümovun əziyyəti bizim müsabiqə vaxtlarında mənim üzərimdə çox böyük əziyyəti olub. Çox sağ olsun. Səkinə İsmailovanın, baxmayaraq ki, ustadım olmasa da əziyyəti mənim üzərimdə çox böyük idi. Bəhrələndiyim xanəndələrimiz çox olub. Muğam müsabiqələrində hətta Nardaran kəndindən mənə Alim Qasımovun, bizim dünya şöhrətli xalq artistimiz, Alim Qasımovun orada toylarda ifa etdiyi onların kasetlərini mənə göndərirdilər çox həvəslə. Hətta qəzəl də üstündə. Mən onları böyük həvəslə öyrənirdim. Çünki mənim içimdə bu sevgi olmasa, əlbəttə ki, mən onları mənimsəyə bilməzdim. Yəni, bəhrələndiyin insanlar var. Bəli, çoxdur. Təşəkkür edirik. Hüseyn, ustadın bəllidir, burada əyləşibdir. Bəhrələndiyin kimlərdir? Onları da söylə, daha sonra sənin ifanə işləyəcək. Ustadım da dediyiniz kimi atam olub. Mən bütün muğamları demək olar ondan öyrənmişəm. Ondan sonra da İslam, mən birinci İslam Universitetini bitirdim. 5 il oranı bitirmişəm. 1 ildə Qahirədə oxumuşam. Sonra yenə də musiqi atamın taleyi kimi məni cəlb elədi. Mən yenidən gəldim, gördüm, diyana bilmirəm musiqisiz. Yenə İncəsənət Universitetinə daxil oldum. Dekanımızdakı Vamiq müəllim olub. Bəli. 2 il Axan müəllimin sinifində oxumuşam mən. Sonra
səhhəti ilə əlaqədar olaraq Axan müəllim gəlmədi. Ondan sonra da bir iki il, qalan iki ilini də mən Canəli müəllimlə muğamları öyrənmişəm. Amma belə yenə də deyirəm, bütün xanəndələr bizim üçün doğmadır, hamısı ustaddır. Onların hamısından biz bəhrələnirik. Mən geri arzu qeyd edeyim, Hüseyin dedi. Mən iki ildə İncəsənət Universitetində magistraturanı bizim xalq artistimiz Canəli Əkbərovdan dərs almışam. Mən onu da salamlayıram, çox sağ olsun. Aha, bir dəfə gəldim evə, gördüm. Bunun bir vaxtardı ki, naoşnik qulağında, hələ qulaq asarsadı, yatırdı, dururdu hələ. O həvəs vardı yanda. Gəldim gördüm, ağlayır bu. Uşaqdır və 12 yaşı var. Bana nə olur? Dedi ki, mən Alim Qasımovu görmək istəyirəm. Mən onun böyük fanatı olmuşam da, yəni gecəyim özə alınmışam. Neyini sən bağlı Alim Qasımovu? Dedi, yox, zəng elədim Alimə. Ay Alim, bir belə əhvalat var. Onda da pasatada belə cümcümə edir, deyə bilmirdi. Oxumağı var, deyə hələ bilmirdi. Alim dedi, hələ konservatoriyaya gəlirəm. Götür, gəl, o köhnə konservatoriya ora ki. Götürdüm, gəldim ki, indi bunlar bir şəkil çəkdirdilər. Hələ bir 30 il, 40 il bir-birini görməyən o. Bir həsr. Ha, görüb ağlayıb. Yəni bu dərəcədə o məhəbbət olmasa, məhəbbət olur da. O məhəbbət nəyədir? İnsanın şəxsiyyətində də söz yox, məhəbbət var. Bir də ki, o sənəti səni o dərəcədə cəlb eləyir ki, mən məsələn deyirəm ki, gəlirdim, qulaqdım, görürdüm ki, Xanşinski sataşırlar bu Qəmbər Zülalova, bu da balaca boy kişi idi. Oxumaqdan, musiqidən söhbət eləyirlər. Mənim üçün bu o qədər ləzzət edirdi. Gedirdim, evdə danışırdım. Günlərlə mənə olan hikayəmi söhbəti bəs eləyirdi. Bu sənətə olan məhəbbətdən də o təbii bir şeydir. Füzuli, Allah rəhmət eləsin. Füzuli deyir ki, elmi kəsbi ilə rütbəyi, rüfət, yüksək dərəcələr, məqamlar əldə eləmək olar, amma lap zirvəyə çatmaq olmaz. Zirvəyə çatmaq üçün eşq də lazımdır. Elmi kəsbi ilə rütbəyi, rüfət, arzuyu məhalmiş ancaq. Bu çətin işdir, onu tapa bilməyəcəksən. Bəs nə eləmək lazımdır? Eşq imiş hər nə var aləmdə, elmi bir qiylu qalmış ancaq. Siz onu deyir ha. Eşqin yanında elm, elmsiz həyat yoxdur. Amma eşq olan yerdə, elmdə, helmdə hər şey eşqə bağlıdır. Gərək eşq olsun insanın qəlbində. Söhbətimiz çox maraqlı gedir. Mən də ayrılmaq istəmirəm söhbətdən. Amma musiqi zamanıdır. Hüseyin, sən lifanda gözəl bir musiqi nömrəsində qulaqsaq, daha sonra söhbətimiz dəyək. Thank you.
vardır elde camımız. Biz muğama təhliyəkən vardır əldə camımız. Tarsız neysiz kamansız olmuyor aramımız. Siz sual etsəz əgər ariflər Hasan Dirşaya doluyor. Hal ilə hal əhlinim görcək olur bayramımız, ay dadı bir dadam ayarmı. Kesir ayağımız. Gel su kurban tarınim, gel su kurban ayrı salmış tarınimiz abiden. Tarını dillendiren yoktur bizim behramımız. Ama tarını dillendiren var bizim Bamik Mellim kimi üstadımız. Hazımın Nazım Mellim kimi üstadımız. Biz senin hüsnün görenler Hazı tek mestaneyik. O zamandan birleşir diyor gün güzel akşamımız. Kim küsüyor, sen mi mənim, mən mi sən? Heç bilmirəm, kim küsüyor, sen mi mənim, mən mi sən?
Aqil müəllim, siz həm də qəzəliyyatdan tədris verirsiniz tələbələrə. Bundan biraz danışaq. Demək, o vaxtı biz Usulçu oxuyanda Həcibov dərsləyirdi də bizə sinifdə. Arzu, onun dərsi, indi biz bu darıcı çox danışırıq. Çoxlar elə bilər ki, biz hələ xatirə danışırıq. Yox. Bu var, Əzmir Nazım da bilir. Görmüşük də. Sinifdə olublar bunlar. Həcibovan sinifəm ki, dolu olar. Handa bir xanelə oxuyur. Mən 4 il onun sinifində konsert. Bəhram Mansur Obazan gəlib dərsdə oturardı. Söhbət olan söhbətimiz üçün məktəb olardı. Həcibova dərsdə bizi ilə muğamatı keçirdi. O qəzəlləri də orada bizə öyrədirdi yer yerində. Bilirsiniz? Məsələn deyək ki, məktəbdə bir muğam keçilir, bir də ayrıca qəzəl dərs keçilir. Muğamla qəzəl ayrı düşdü bir-birinin. Olmaz. Gəlin iş bir əldən çıxa. Seyid Şünski çox savadlı xanəndə olub, qəzəliyyat sardan. Cabbar Qaryağdıoğlu qəzəl yazırmış. Saldı yarım üzünə, zülfü nəcə pürçəmi var. Bu nə işvə, bu nə qəmzə, necə görçəm xəmi var. Ha, belə qəzəllər yazıb. Üstüzdən yuxarı mahnısı təsnifi var. Bunlar belə adab olublar. Həzbə bu da bizə öyrədərdi. Bax, o mənada Siyavuş müəllimə bu barədə onun xidməti çox böyüdü. Mən Əruz Vəzini oxumamışam. Əruz Vəzini üzrə mütəxəssis deyirəm mən. Hələ Əruz bilənlər var ki, əzbər bilirlər. Tərlan Quliyevin qüvvəti. Amma xanəndələr içərisində. Xanəndələr. Mən deyirəm, xanəndə qəzəli handa bir bağışlayın məni professor, filoloq qədər ondan artıq bilməlidir. Handa bir akademik qədər. Həzbəbə oxuyurdu akademiklərin arasında. Ağazavadın yanında, Əli Fəhminin yanında. Sonra böyük Mirzə Məmməd Ağan yanında. Böyük mən meclislərində olmuşam. Mən bunları gözümdən görmüşəm. Oxuyurdu. Ne üçün oxuyurdu? Hamısı qalırdı ağzı açıq. Bu hardan öyrə? Bir savad adam adını yaxşı yaza bilmirdi. Jurnalını... Asif Zeynalıda... Hazmail Asif Zeynalıda qəzəldən dərs dedi bir yerdə. Əladır. Hazmail böyük ustaddır. Amma söhbət ondan gedir ki, qəzəli də gərək müəllim muğam dərsinin gedişində orada onun təsiri bir baş göz olur da. İkisi biri, üçü bir yerdə gözəl olur. Və ona görə Siyavuş müəllim o dərsi açdı. Mən də tələbələr indi gəlirlər. Siz də bir il yarım oxumuşsunuz o kursu. Oxuyurlar, öyrənirlər. Mən dedim ki, mən üç şeyi öyrədəcəm tələbəyə. Dursaq bunların bəhirlərini səhəri söhrəmi. Bu bir elmdir. Bunu gəlir 5 il oxusunlar. Xanəndəyə nə lazımdır? Buradan da bax mavi ekrandan da deyirəm. 3 şey xanəndəyə vacibdir. Bunlardan birincisi qəzəli əzbər oxumaqdır. İkincisi xanəndə qəzəli düzgün tələffüz eləməlidir. Ona toyxanada da qabaq mükərrər deyirdilər. Ustad Dəli görə səhv eləyib, oradan aşağı başdan biri belə edir. Mükərrər, yəni səhv elədin, təkrar elə. Xanəndəyə mükərrər deməsin nə gərək. İkincisi qəzəli düzgün oxumalıdır. Üçüncüsü də oxuduğu qəzəlin müxtəsər şəkildə heç olmasa mənasını. Həzbaba gəlirdi, böyük bir məclisdə olduq bir dəfə burada. Həzbaba bir kəlmə danışmıyır. Hala sinifdə bu, bülbül kimi cəhzəh vurur axı, mən danışmağa deyirəm. Bu üçün gəldik sinifə. Burada kimdir? Lətif Kərimovdur, Məmməd Əli Əsgərovdur, Qəni Hüseynovdur, Mirzə Məmməd Ağa böyük alimdir, çox bir Allah rəhmət eləsin. Bunlar oturublar. Həzbaba öyrəşmiş ya Həzbaba danışan, danışmıyır. Bu məclisdə bu danışmadı. Gəldi, dedim, Həzim əlləyim, sən pəs dünən nöş danışmadın. Dedi, ada, mən sizin yanınızda atıram özüm ortalığı. Olanın yanında mən danışa bilirəm. Mən oradan öyrənirəm, həm sonra gəlb sizin üçün danışam. Belə ustadlar var. Vamiq müəllimlə Nazım müəllimə belə bir sualım olacaq. Siz, biz Azərbaycan televiziyasının ekranlarından izlədiyimiz qədəri həm tək, yəni solo şəkildə, instrumental, həm də trio şəklində və müxtəlif ansamblarda çıxış etmişsiniz. Mənə maraqlıdır, Nazım müəllim, hansı daha çətindir? Birisi necədir? Bu, biz həmişə demişik də, bir tar çalan, kaman çalan, və başqa alətlərdə yetişmək üçün 15-20 il vaxt lazımdır. 15-20 il keçəndən sonra yetişirlər. Çünki onlar yetişməmişdən qabaq, onlar orkestr sinifi keçirlər, ansambl sinifi keçirlər, müşahid sinifi keçirlər, müəllim təcrübəsi keçirlər. Bunlar hamısı yetişir. Mən vaxtında əgər Asif Zeynallı adlı musiqi texnikumunda oxuya-oxuya ansamblda iştirak eləməsəydim, orkestrdə işləməsəydim, mən yetişə bilməzdim. Bildiniz, bunların hamısını əldə eləmək çox çətindir. Buna istedad lazımdır. Hər adam orkestrdə çala bilməz, orkestr işləyə bilməz. Ya ansamblda işləyə bilməz, trioda işləyə bilməz və ya da solist ola bilməz.
Hansı xanəndələrlə, bu bayaqdan tər ifaçılarının adını sadadınız, amma xanəndələr maraqlıdır. Hansı sənətkarlarımızla birgə bir iş birliyiniz olubdur, çıxış etmişsiniz, kimləri müşahidə etmişsiniz? Arzu xan, bu sual biraz düzgün olmazdı. Niyə? Çünki kimləri müşahidə etməmişəm. Etməmişəm. Dərd bundadır. Mən yaşıma görə... Gözümüzü vaxtımda, açıb gördüyümüz bütün xanəndələrlə demək olar ki... Bütün xanəndələri. Bütün xanəndələri hamısını müşahidə eləmişəm. Hamısı ilə də dostluq eləmişəm. Yoldaşlıq eləmişəm. Oğulluq eləmişəm məndən böyüklərə. Mən oğulluq eləmişəm. Mən bu günləri cavanlarımıza tövsiyə edərdim. Sağ olsunlar, bu günləri bizi görürlər. Ayağa qalxırlar, bizə hörmət bəsləyirlər. Biz də belə eləmişik. Məni hər adam qazanmır axı. Hər sənətkar bunları qazanmır. Mən bütün xanəndələrlə işləmişəm. Hətta bugün cavanlarla da işləyirəm. Valla. Məsələn, mən Asif Zeynalı oxuyanda 4 il Hacıbağın sinifində pulsuz konsermestri işləmişəm. Birinci, dördüncü günlə gəlirdim. Elə bir ki, maaş alıram oradan. Pulsuz mən ondan çox şey öyrəndim. Nələr qazandırıb? Hər çox şey öyrəndim. O bayaqçı şeyləri şahidiyəm mən. Qəzəli fırdalan. Bir dəfə hiç yadımdan çıxmaz. Alim gəldi ora. Bizim böyük xanəndəmiz. Deyir, Hacıbağ müəllim, bir dənə qəzəl oxuyum, yazmışam bunu, oxu, biraz, dedi, haradan öyrənmişsən bunu? Dedi ki, şeydən, kasetdən öyrənmişəm. Dedi, bana öyrənən belə oldu, haradansa tapıb, halal olsun sənə. Yəni biz də, sözünü gələn bir daxil edirəm, öyrənmişik. Özünə dinmədən, özü bilmədən, müşahiyyət formasını, xarizəm kamançası ayıq olmalıdır. Xanəndəyə müşahidə eləmək üçün. Axı, biz burada böyük bir əsər yaradırıq. Əhsən. Böyük əsərdir bu. Bu zarafat deyil, bir toyda bir 6-7 dəstgah oxumaq. Biri qəzəliyyat həvəskarı, biri səs həvəskarı. Həmin də muğam biliciləri. Biri muğam biliciləri. Yəni ki, neçə cür əhali orada var. Hökmən deyil muğamı bilmək ki, sevənlər qulaq asırdı. Muğamı bilmək labüddür, hamı bilə bilməz. Əsas həvəsdir, həvəs. Sevməkdir. Ona görə yəni, bizim mühit, yəni şəxsən, hamımızı mühit gətirib çıxardı. Yəni bizə qiymət verirlər. Yaşadığımız yerdə bizə böyük bir... Bizdə bilicilər vardı da. Bizə dəstək olublar. Yəni ki, bizə inanıblar bizə. Biz də onun müqabilində yəni öz işimizi görmüşük. Biz istəyirik ki, Vəfa xanımın ifasında gözəl bir musiqini dinləyək. Daha sonra söhbətimizi davam edəcəyik. Çok uzun değildir bu hayat.
Halk
ata bilmezem anam yarım halda ki muğamımızdan danışırıq. Biz unutmamalıyıq ki muğamımızın da dəstəkçiləri var. Bizim dövlətimiz, Heydər Əliyev fondu, bizim televiziyamız hər zaman muğamımıza təkan oldu. Muğam yenidən canlandı, muğama həvəs artdı. Gənclər artıq belə deyək toplu şəkildə muğama maraq göstərdilər. Bir halda ki muğam müsabiqələrindən danışırıq. Yəni bu insanların zəhmətini dansaq, yəqin ki günah etmiş olarıq. Hər birinizə çox yaxşı tanışdılar, əziz tamaşaçılar. Sahib, istəyirəm ilk cavabı elə sən verəsən. Bax, muğam müsabiqələri 2007-ci ildən düz 2015-ci ilə qədər, sonuncu müsabiqə 2015-ci ildə bitibdi. Əziyyətini çəkmisən, bütün iştirakçıların, bax bu elə ansambl heyəti ilə birlikdə. Biraz bu barədə danış bizə. Təşəkkürümü bildirirəm Arzu xanım. Mən də öz növbəmdə əvvəla bütün ağsaqqal sənətkarlarımızı salamlayıram. Həm efir vasitəsilə, həm burada əyləşənləri. Vamiq bəy mənim müəllimim olub, elə indi də müəllimimdir. Ondan indi də öyrənirəm. Yeri gəlmişkən üzr istəyirəm. Bəs sənin atan, bizim dəyərli sənətkarımız Ağaverdi Paşayev burdan salamlayırıq. O sənə bir musiqiçi kimi necə dəstək olubdu? Öyrədikmi nələrsə sənə? O mənə maraqlıdır. Atam özü mənim tarifatçısı olub. Mənim Nazim müəllimlə bir sinifdə oxuyub, Ağasəlim müəllimlə bir sinifdə oxuyublar. Sonra isə keçib dirijorluğa, yəni konservatoriyanı iki təhsil üzrə bitirmişdir. Və eyni zamanda mən özüm əvvəl fortepiano sinifində oxumuşam, təhsil almışam. Elə olurdu ki, hər dəfə atam evdə yorğun gələndə, tar ifa edəndə, mən həsrət onu dayanıb ona qulaq asardım. Və inandırıram sizi, özüm piano ifaçısı ola-ola tara mənim bir həsrətlə baxardım. Sonra elə qismət oldu ki, həqiqətən də Allah Taala bir belə deyir, bir şans yaratdı. Bir 4-5 il bundan qabaq mən Fəxrə adı alanda atam mənə dedi ki, oğlum, mən həmişə səni istəyirdim əslində. Fortepiano özüm ona görə qoydum sənə ki, dünya görüşün sənin zəngin olsun, bir musiqiçi olaraq yetişəsən. Və sonra istəyirdim ki, sən tara sözü. Gördüm ki, sən özün yaxınlaşdın mənə, o sözü dedin. Elə bir ürəyimdən xəbər verdim. Yəni səmimi deyirəm ki, belə bir hadisə baş vermişdi. Və muğam müsabiqələrinə söhbət açdıq. Əlbəttə ki, muğam müsabiqələri, bizim o Heydər Əliyev fondunun dəstəyi keçirilən müsabiqələr, bilirsiniz ki, gənclərimizin həyatında nə boyda böyük rol oynadı və eyni zamanda gənclərimizdən əlavə bir musiqiçilərin həyatında da böyük bir dönüş nöqtəsi yaratdı. Musiqi sevərlərin də həyatında çox böyük bir dönüş idi. Və 2005-ci ildə ilk dəfə olaraq, bu ilkin olaraq, ilk yaranquşlarda bizim hörmətli sənətkarlarımız, Elçin müəllim, Elnur müəllim, əməkdar artistlərimiz çox gözəl onu bir başlanğıc elədilər və inandırıram sizi, biz onda birinci təbii yola qulaq asırdıq. Belə Arzu xanım, siz özünüz də, Vəfa xanım və digər bizim gözəl musiqiçilərimiz, hansı ki artıq fəxri adları var onların da. Biz onlara qulaq asırdıq, bizə birinci dəfə idi açıq ev. Çox bizi gözəl belə həvəs yaranırdı. Təbii yaranırdı, çox maraqla izləyirdi. Və sonra elə oldu ki, Allah Taala elə qismət elədi ki, belə deyək, 2007-ci ildən bir neçə müsabiqəni də biz ifa elədik Toğrulunla bir yerdə və muğam instrumenti ansamblı, bax bizim bu gözəl musiqiçilərimiz də bir yerdə. Və mənim özüm üçün şəxsən, bax mən həmişə belə deyək, solist olaraq bir ifaçılıq olmuşam. Dövlət Xalq Çalğı Orkestrində işləyirəm, simfonik orkestrlər, tez-tez çıxışlarım olur. Yəni belə deyək, musiqiçilər hamısı məni belə deyək, solist kimi qəbul edirdi. Amma bu müsabiqələr məni şəxsən, aşağı öz payıma deyirəm, məni bir müşahidçi kimi belə deyək, hardasa fıxtələşdirdi indi belə çox istəmirəm ki biraz belə pafoslu danışım. Bəli, mənim üçün çox böyük bir məktəb oldu. Təsəvvür edin ki 2007-ci ildən 2015-ci ilə qədər belə 8 il ilə hər gün biz müşahidə edirdik və ümumilikdə 100 xanəndə səhv eləmirəm, sizə 101 xanəndəni biz belə deyək müşahidə edirdik hər gün. Və bizim üçün də bir ifaçılar üçün də böyük bir məktəbdir. Əslində bir növ öyrədə həm də öyrənirdiniz. Müxtəlif belə deyək yadı salırdınız muğamlarımızı, təsirlərimizi. Təbii, təbii. Yəni bizim üçün də böyük bir belə deyək məktəb oldu muğam müsabiqələri o cəhətdən ki biz də özlərimizə çalışdıq.
Həm də muğam müsabiqələri sizi insanlara tanıtdı. Bunu da təbii, təbii, demək, əlbəttə Azərbaycan ki, televiziyası sayəsində təbii, təbii, təşəkkürümüzü bildiririk doğma öz televiziyamıza. Əlbəttə. Çünki muğamın birbaşa təbliğatında ana televiziyamızın çox böyük rolu təbii, olubdur. Təbii, təbii. Sahib, çox sağ ol, bu geniş açıqlama için təşəkkür edirəm. Mən istəyirəm Toğrul da biraz bu barədə danışsın. Mən də tamaşaçılarımızı salamlayıram, sənətkarlarımızı salamlayıram. Sənətə gəlməkdə qaldıqda isə mən o deyimdə atam deyir, amma atam bəlkə də istəməyib kamançalar, bilib ki, bu çətinliklər olub. Anamın sayəsində olub gəlməyi. Sonradan bu görüblər ki, istedad var. Ondan sonra artıq laf düşüblər üstümüzə. Gördü də oğul belə olar, anasını təriflədi. Sağ ol. Yox, düzün dedin. Valla düzdür. Müəllimim anam olub. Yəni, atam bəlkə də bu çətinliklər, çünki Vamiq müəllim də bayaq qayıt elədi ki, doğrudan çətin sənətdir. Yəni, çoxsa hələ fikirləşir ki, hə, bugün efirə çıxdılar, amma bugün efirə çıxmağımızın arxasında mən şəxsən özüm, hələ sahib özü 25 ildən artıqdır bir mən kamança ifa edirəm, sahib tar edir. Müsabiqələr var, məktəbdə dərslərimiz var. Yəni, onların sayəsində gəlib nəsə bir zirvəyə qalxmışıq. Belə, yəni, muğam müsabiqəsində qaldıqda isə muğam müsabiqəsi nəinki bizi Azərbaycanda, hətta dünyada tanıtdı. Onunla qeyd edeyim ki, bizi üçün böyük bir məktəb oldu muğam müsabiqəsi. Məsəl üçün, sahib, yəni bizim ansambl rəhbəri olaraq gecə gedirdi, fikirləşirdi, hansısa rəngləri Hacı Məmmədovdan, Bəhram Mənsuru gəlirdi biz bir yerdə məşq edirdi. Sonra gedirdi Vamiq müəllimin evində, dəfələrlə olub, Vamiq müəllimin bağında girmişik. Vamiq müəllim bizə rənglər öyrədib, biz gəlib həmin anda onu səhər tamaşaçılarımıza çatdırım, ifa eləmişik. Yəni, bizi üçün çox böyük, həm tanınmağımızda, həm də bir yetişməyimizdə, canlı yayıma çıxmağımızda, yəni bizə böyük bir təkan olub muğam müsabiqəsi. Mən ayrı-ayrılıqda hər birinizə, dəyərli sənətkarlarımız, çox sağ olun deyirəm. Təşəkkür edirik ki, dəvətimizi qəbul etdiniz, gəldiniz. Musiqiçilərimizə dərin təşəkkürümüzü bildiririk. Efrimiz boyu bizi gözəl ifaları ilə ürəyimizi riqqətə gətirdilər. Doğrudan da çox sağ olun və çox təəssüflər olsun ki, hər bir proqramın sonu olduğu kimi bizim də proqramımızın sonuna gəldik, çatdıq. Sonda Aqil müəllimin ifası və Vamiq müəllimin, Mirnazim müəllimin müşahidəti ilə verilişimizi bitirəcəyik. Sizinlə isə əziz tamaşaçılarımız düz bir həftəlik sağollaşırıq. Sağ olun, salamat qalın. Gələn görüşlərə dək. Sərküyindən gəhvan ola bilsəm Şadəm sərküyindən gəhvan ola bilsəm Birdəm hərəm vəslinə mehman ola bilsəm Bir xəndəy məhzub ilə qılsam məni təyid Şovqim, həvəsim, təbim olur bir daha təzid Şeyrimlə müqabil duramaz, xameyi tənqid Vəsli ləb-lə lüllə, qəzəl xan ola bilsəm Etdim nə qədər dərsi qəmi eşqübü təhsil Əman, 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 bədad əman, əman Etdim nə qədər dərsi qəmi eşqübü təhsil Heç gülsən çeşmində fəqət qılmadı təmsil Təbiyyəm Təbim edəməzmiş vərəqi hüsnüvü təkmil Təbim edəməzmiş vərəqi hüsnüvü təkmil
eşkinde senin tifli dabistan olabilsem aman anay canım. Göftarını bir lehze feramuş edebilmem, elden mene yüz taneler olsun da çekinmem. Ölmem felekin pence-i kahrında ezilmem, ölmem felekin pence-i kahrında yazılmam. Sen tek sevilen bahtavar insan olabilsem, senden sonra baksam güneş armelene ben. Senden sonra baksam güle yaşar melanet, hüsnüm varken gunçey kandanenler bayet. Ateşle yakılsam giremez fikrime cennet, ağuş necibane de bir avan olabilsem. Sitemindem yüz defa yazılsam o görünmez sitemindem, mahvolsam eğer firgati ebru yıkamindem. Şadem yine şadem yine hak olsa vücudum kademindem. Bir çokları tek payı ve kurban olabilsem. Canı kim cananı üçün sevse cananı sever. Canı kim cananı üçün sevse cananı sever. Canı üçün kim ki cananı sever, canı sever. Herkesin alemde miqdarıncadır tebinde meyl. Mən ləbi cananımı xızrabi heyvanın sever. Baş edem düşdüncə təksir eyləməz eylər mədəbəl. Baş edem düşdüncə təksir eyləməz eylər mədəd. Ol səbəbdən müttəsil çeşmim cigər qanın sevər. Aman, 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 ey can, yan, ey bedal dəman, ey can vermə qəmi eşqə, ki eşqə fəti candır, aman. Makami eşka ki eşka ufeti can dünyan, eşka ufeti can oldu bimeş bu bir cahandır. Eşka ufeti can oldu bimeş bu bir cahandır. Yaxşı görünür sureti məhvəşlərin əmma. Yaxşı görünür sureti məhvəşlərin əmma. Yaxşı nəzər etdi də sərəm cami yamandır. Yaxşı nəzər etdi də sərəm cami yamandır. Gərdər zəfizun yoldu ki gözəllərdə vəfa var. Gerdem şafiz uliye ki gözellerde vefa var. Aldanma ki şair sözü yer, fette yalandır. Aldanma
ki şair sözü elbette yalandır. Aldanma ki şair sözü elbette yalandır. Aldanma ki şair sözü elbette.